Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Nüfuzlu qanuni oğru Timur Axuba qətlə yetirilib. Qaynar info xəbər verir ki, hadisə tanınmamış Abxaziya Respublikasında baş verib. Timur Axuba Rusiya və MDB ölkələrində tanınan qanuni oğru olub. O, uzun müddət Abxaziyadan kənarda yaşayıb. Məlumatlara görə son illər Timur Axubanın kriminal dünyada mübahisədə olduğu şəxslər olub. Hüquq mühafizə orqanları hazırda Din Ridin konfliktdə olduğu kriminalitetlərlə bağlı araşdırmalar aparır.